Abşeron Rayon Mədəniyyət və Turizm Şöbəsinin təşkilatçılığı ilə Rayon Mədəniyyət Mərkəzində Ulu Öndərin əziz xatirəsinə həsr olunmuş tədbir keçirildi. Tədbirdə Cəfər Cabbarlı adına İrəvan Dövlət Dram Teatrının aktyorlarının ifasında Ulu Öndərə həsr olunmuş Nurlu Ömrün Anları tamaşası təqdim edildi. Tamaşadan sonra Dahiliyin Heydər Əliyev zirvəsi mövzusunda məruzə ilə çıxış edən Abşeron Rayon Mədəniyyət və Turizm Şöbəsinin müdiri, əməkdar mədəniyyət işçisi İlham Manafov və teatrın direktoru İftixar Piriyev qeyd ediblər ki, bugün öz həyatını bütövlüyü ilə xalqına, vətəninə həsr edən böyük azərbaycanlı bir daha anılır, əziz xatirəsi yad edilir. İrəvan Dövlət Dram Teatrının kollektivi Azərbaycan xalqının xilaskarı Ulu Öndər Heydər Əliyevin möhtəşəm obrazını gözlərimizin önündə canlandırdı. Sağlığında əfsanəviləşən, haqq dünyasına qovuşduqdan sonra bu dünyanın fəlsəfəsinə, hikmət sağlancına çevrilən Ulu Öndər Azərbaycan xalqının qəlbində daim yaşayacaq. Yumruq kimi biz birləşək. Ulu millət, ulu millət.
Şamo Əliyev, Fatimə Mövsüm, Tural Kazımlı, Abşeron TV.